Realdasız. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti tərəfindən özünə məşğulluq proqramı vasitəsilə öz təsərrüfatını yaradan şəxslərin əl işlərindən ibarət Bazarını Yarat adlı sərgi satış yarmarkası təşkil edilir. Biz hazırda Nizami Kino mərkəzindəyik. Burada satış yarmarkası qeyd etdiyim kimi təşkil olunur və bu yarmarkanın keçirməsində məqsəd nədir və yarmarkada kimlər iştirak edir? Bu haqda bizə daha ətraflı müsahibim Bakı Şəhər Özünə Məşğulluq İdarəsinin rəis müavini Fatimə Ələkbərova verəcək. Hər vaxtınız xeyir Fatimə xanım, necəsiniz? Hər vaxtınız xeyir, çox sağ olun, təşəkkür edirəm. Fatimə xanım, yarmarka ilk dəfədir məndə olan məlumata görə keçirilir. Bu yarmarka Bazarını Yarat adlı yarmarka bugün həyata keçirilir. Yarmarkanın həyata keçirilməsində məqsəd özünə məşğulluq layihəsinə cəlb olunmuş, o cümlədən aktivlərlə təmin olunmuş vətəndaşların bazar imkanlarını yaratmaq, onların gələcəkdə satış kanallarını daha da genişlənməsinə imkan verməkdir. 25-dən çox sahibkar bu layihədə iştirak edirlər və onlar özlərinin istehsal etdikləri əl işləri ilə, o cümlədən kiçik milli atributlarımızdan olan süvenirlərdən əl işləri ilə çıxış edirlər. Məqsəd onların gələcəkdə bazarını daha da genişləndirmək, alıcı kütləsini cəlb etməkdir. Və mütəmadi olaraq bu layihə davamlı şəkildə həyata keçiriləcəkdir. Layihədə əsasən üstünlük sosial qrupdan həssas olan, o cümlədən əlilliyi olan şəxslərə verilmişdir ki, onlar da öz əl işləri ilə bu günləri çıxış eləyirlər. Əsasən özünə məşğulluq layihəsi davamlı olaraq həyata keçirilir, uğurla həyata keçirilir. Bu gün həyata keçirdiyimiz elə layihəmizin özü də sosial bazarını yarat, öz bazarını yarat, genişlən adlı layihənin özü də özünə məşğulluq layihəsinin bir uğurudur. Fatimə xanım, bu ümumiyyətlə çox təqdirə layiq bir yarmarkadır mənə elə gəlir və mən istərdim sadəcə bilmək ki, bu bölgələrdə də təşkil olunacaq mı? Ümumiyyətlə bu cür yarmarkaların təşkil olunması nəzərdə tutulubmu gələcəkdə? Bəli, gələcəkdə bu bölgələrdə də həyata keçiriləcəkdir. İlk dəfə bunu Bakı şəhəri üzrə keçirdirik. Gələcəkdə artıq bunu növbəti olaraq Azərbaycan bir sıra bölgələrində də həyata keçirəcəyik. Fatimə xanım, qeyd etdiniz ki, yarmarkada belə deyək, xüsusi həssas təbəqə, fiziki məhdudiyyətli şəxslər də iştirak eləyirlər. Onların belə deyək də daha çox onlara dəstək necə təşkil olunub bu yarmarkada? Onlar öz əl işlərini necə nümayiş etdirirlər? Ümumiyyətlə, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi olaraq biz mütəmadi olaraq əlilliyi olan şəxslərin məşğulluq imkanlarının artırılması, onların peşə bacarıqlarının inkişaf etdirilməsi ilə bağlı bir sıra layihələr, tədbirlər həyata keçiririk. Özünə məşğulluq layihəsinə də bu illəri artıq Bakı şəhəri üzrə 756 nəfər əlilliyi olan şəxs cəlb olunmuşdu. Bu layihə müddətində də onlara satış imkanları hansı formada həyata keçirmək lazımdır, o cümlədən hansı bazarda hansı növ məhsullara tələbat var, bu barədə onlara məlumat veririk. Təşəkkür edirəm Fatimə xanım, minnətdaram ətraflı məlumat üçün. Bəli, qeyd etdiyimiz kimi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti tərəfindən özünə məşğulluq proqramı vasitəsilə öz təsərrüfatlarını yaradan şəxslərin əl işlərindən ibarət Bazarını Yarat adı altında satış yarmarkası təşkil olunur və yarmarkanın təşkil olunmasında məqsəd az təminatlı ailələrə hazırladıqları məhsulların satışında belə deyək yardımçı olmaqdır. Bəli, Real TV-ni izlədiniz. Biz yarmarkadan birbaşa olaraq sizə ən son məlumatı çatdırdıq və daha tərəfi məlumatı da çatdıracaq. Odur ki, Real TV-ni izləməkdə davam edin.